Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Yaponiyanın bu qərarı Putini özündən çıxaracaq baş nazir rəsmən açıqladı. Yaponiya Kuril adalarının bir hissəsini ələ keçirmək niyyətində olduğunu rəsmən elan edib. Gündem az xəbər verir ki, bu barədə Yaponiyanın baş naziri Shinzo Abe məlumat verib. O, Yaponiyanın Rusiyanın nəzarətində olan Kuril adalarının bir hissəsini ələ keçirmək niyyətində olduğunu rəsmən bəyan edib. Şimal əraziləri Yaponiyaya aid olan və Yaponiyanın suverenlik hüququna malik olduğu ərazidir, deyə Fumio Kisida bildirib. Qeyd edək ki, bundan əvvəl Yaponiya Kuril adalarını özünün əzəli ərazisi adlandırıb. Cənub əraziləri Yaponiyaya aid olan ərazidir, Yaponiyanın suverenlik hüququna malik olduğu ərazidir, deyə Yaponiyanın baş naziri bildirib.